bir gül alanda buna diqqət eləmək lazımdır. Var xanım üçün alınan gül, var orta yaşlı xanım üçün alınan gül, var yaşlı xanım üçün alınan gül. Bu elə bəs eləmir. Onun ad gününü alırsınız, hansısa bir bayrama alırsınız, nəyə görə təbrik edirsiniz? Bəli, var uşaq üçün alınan gül. Artıq bu mövzuları qoyanda adam qabağına ki, məsələn, mənə gəlib deyəndə ki, bir xanımın 50 yaşı olacaq, ona bir buket istəyirik, bir kompozisiya istəyirik. Mən o zaman güllərin dilindən istifadə edirəm. Çünki güllərin dili var. Bu haqda mən kitab yazmaq ərəfəsindəyəm. Bu indi olan şey deyil. Ta qədimidən bu haqda yazılıb kitablar var. Güllərin dilindən istifadə edirəm. Məsələn, tutaq ki, bir gənc ailə, misal üçün, ailə qurub, onların, deyək ki, bir illik yubileyləridir. Evlərində bir yığıncaq təşkil ediblər, deyirlər ki, istəyirik yaxınlarımız bizim başımıza yığışsın. Ora gedəndə nə gözəl olar ki, biz çoban yastığı gülündən istifadə edirik.